Bugün Xarici İşlər Nazirliyinin rəhbəri Elmar Məmmədiyarovun istifa ərizəsini təqdim etdiyi deyilir. Əldə olunan məlumatlara görə artıq nazir postuna yeni təyinat olub. Belə ki, deyilənlərə görə Xarici İşlər Nazirliyinin yeni rəhbəri Təhsil Naziri Ceyhun Bayramovdur. Məlumat isə hələ ki təsdiqini tapmayıb. Prezident İlham Əliyev isə Ceyhun Bayramovu qəbul etdiyi deyilir. Xatırladaq ki, ötən gün Prezident İlham Əliyevin sədirliyi ilə keçirilən Nazirlər Kabinetinin 2020-ci ilin birinci yarısının sosial-iqtisadi inkişafının yekunlarına və qarşıda duran vəzifələrinə həsr olunan iclas zamanı Elmar Məmmədiyarov sərt tənqid etmişdi. Xarici İşlər Nazirliyi nə ilə məşğul idi, haradaydı. Ayın 12-sində biz hadisələr baş verəndən sonra iş yerindəyik. Baş nazir iş yerində, mən iş yerində, səhərə qədər, Müdafiə Nazirliyi iş yerində, Baş Qərargah rəisi həmçinin, Dövlət Təhlükəsizlik Xidmətinin rəisi, Daxili İşlər Naziri, Xarici Kəşfiyyat Xidmətinin rəisi, Təhlükəsi Şurasının katibi, gecə səhərə qədər Xarici İşlər Nazirini mən tapa bilmədim. Mən soruşdum Əli Əsədovdan, soruşdum haradadır, sənə nə dedi, deyilə. Dedi ki, Cənab Prezident evdən işləyir. Mən soruşdum, dedim bu adı sən... Necə, evdən işləyirəm? Bəli, evdən işləyirəm. Mən Elmar Məmmədiyarova zəng elədim. Dedim ki, bəs siz dediyinizlərinizi ki, bu hadisələr sən haçan eşitmisən və harada olmuşsan? Dedi, mən işləmişim. Dedim, saat və saat deyilən mənə harada olmuşsan? Dedi, evdən işləmişəm, saat 3-də eşitmişəm gün orta və ondan sonra dedi ki, hadisələr 6-da, 7-də Hikmət Hacıyevla telefonla danışıb, Hikmət Hacıyev indi siz dediniz, sizin təlimatları ona deyəndən sonra deyib ki, BMT-dəki bizim nümayəndəmizlə danışır, Yaşar Əliyevlə, bu qədər. Mən də ona sizin verdiyiniz tapşırıqları, dediklərimi dedim, dedim ki, belə olmaz, biz hamımız iş yerindədir, prezident idarə edir bu prosesləri, Xarici İşlər Naziri olaraq, sən bunu et, siz dediyimiz tapşırıqları və bundan sonra evdən yox, evdən niyə işləyirsən ki? Sən gəl günün iş yeri və kabineti var və sən... Danışımız belə olur. Ondan sonra hadisələr bəllimdir. Aydındır, aydındır. Daha dərinə getmək istəmirəm. Bir çox şey deyə bilərəm, hesab edirəm ki, bu kifayətdir.